Salam, hörmətli dinləyicilər. Mən Nigar Hacıyeva, Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun pediatriya kafedrasının dosenti. Bugün mövzumuz kiçik yaşlı uşaqların qidalanmasının qlobal strategiyası barəsində olacaq. İlk öncə bir neçə sənətə sizin diqqətinizi cəlb etmək istəyirəm. Bugünkü mühazirə UNICEF-ın və Ümumdünya Səhiyyə Təşkilatının Körpələrin və kiçik yaşlı uşaqların qidalanmasının qlobal strategiyası adlı sənətin əsasında qurulub. Bu sənət 2002-ci ildə qəbul edilib. Əlavə olaraq iki sənədi də qeyd etmək istəyirəm. 1981-ci ildə qəbul olunan ana südünü əvəz edən qidaların beynəlxalq marketing qanunaməsini və 1991-ci ildə qəbul olunan körpəyə Xeyirxah Xəstəxana Təşəbbüsünü və 1990-cı ildə qəbul olunan Günahsız Deklarasiya sənədini. Bu sənədlərlə siz Ümumdünya Səhiyyə Təşkilatının saytında ingilis və rus versiyası ilə tanış ola bilərsiniz. Sənədlərin əsas prinsipi nədən ibarətdir? Ana südü ilə qidalanmanı dəstəkləməkdir. Və eyni zamanda diqqətinizi Azərbaycan Respublikasında qəbul olunan qidalanma qanununa cəlb etmək istəyirəm. Bu qanun Heydər Əliyev tərəfindən 2003-cü ildə qəbul olunub və qanunla internetdə tanış ola bilərsiniz və qəbul olunan qanuna əsasən bütün tibb işçiləri ana südü ilə qidalanmanı təbliğ etməlidirlər, dəstəkləməlidirlər. Eyni zamanda 2015-ci ildə qəbul olunan qlobal qidalanma reportunu da açıqlamaq istəyirəm. Bu, Beynəlxalq Pediatrlar Assosiasiyası tərəfindən qəbul olunub. Düzgün qidalanma insan həyatı üçün zəmindir. Ana bətnində olandan kiçik yaş dövrünə kimi düzgün qidalanma beynin normal fəaliyyəti və inkişafı üçün vacibdir. İmmun sistemini möhkəmləndirir, uşağı boy artımı və inkişafı üçün zəruri maddələrlə təmin edir. Və yəqin ki, sizə tanışdır belə bir termin, ilk 1000 gündə olan qidalanma, bu mayalanmadan başlayaraq 2 yaşa qədər davam olan uşağın qidalanmasıdır və bu dövrdə uşaq aldığı nutrientlər onun gələcəyinin sağlamlığı, psixiki inkişafının əsasını qoyan qidalanmadır. Növbəti bir termina istərdim ki, diqqət yetirəsiz. Eksklüziv ana südü ilə qidalanma bu termin UNICEF-ın, Ümumdünya Səhiyyə Təşkilatının sənədlərində tez-tez rast gəlinir. Bu nə deməkdir? Eksklüziv o deməkdir ki, körpə 6 aya qədər yalnız ana südü ilə qidalanır. Digər heç bir maye, içəcəklər, şirələr ona verilməməlidir. Niyə? Çünki 6 aya qədər ana südündə körpəni tamamilə hər bir vacib olan maddə ilə təmin edən bütün mikroelementlər və mikronutrientlər mövcuddur. D vitamini istisna etməklə və yeganə əlavə verilən maddə körpəyə bu yaşda D vitamini olmalıdır. Ana südünün verilməsinə əks göstərişləri Amerika Pediatrik Akademiyasının 2012-ci ilə əsasən açıqlamasına qeyd edirəm və bildirmək istəyirəm ki, onlar dəyişməyib və gördüyünüz kimi çox məhduddur bu əks göstərişlər. Anadan söhbət gedirsə, ana alkoqol və bəzi dərman preparatları qəbul edirsə, süd verməməlidir. Dərman preparatları çoxdur, həkim ana istifadə etdiyi hər bir dərman preparatının təlimatını ətraflı oxuyub qərar verməlidir ki, bu ana südünü verməyə davam edə bilər ya yox. Ana gic xəstəsidirsə, anada müalicə olunmamış milyar vərəm varsa, müalicənin başlamasından 2 həftə sonra süd vermək olar. Ana kimyəvi və şua terapiyası alırsa və süd vəzinin aktiv herpetik zədələnməsi varsa, yəni areolada herpesin qabarcıqları müşahidə edilirsə. Uşaq tərəfindən yeganə əks göstəriş qalaktozimiya xəstəliyidir. Bu, irsi genetik xəstəlikdir. Bu zaman uşaq sütlü şəkəri qəbul edə bilmir və bütün sütlərdə, həm insan, həm heyvan sütlərində laktoza deyilən sütlü şəkər var.
Və laktoza parçalananda galaktoza əmələ gəlir və galaktaza fermenti mövcud olmasa, bu süd şəkərini uşaq mənimsəyə bilmir. Ana südü ilə qidalanma niyə vacibdir? İlk öncə bu çox keyfiyyətli qidadır. Uşaq tərəfindən asan mənimsənilir, istifadəsi səmərəlidir və uşağı infeksiyalardan qoruyur. Ana südü ilə əmizdirmə prosesi isə ana-uşaq əlaqəsini əmələ gətirir, ananı yeni hamiləlikdən qoruyur və ananın sağlamlığını qoruyur. Və süni qida ilə müqayisədə heç bir maliyyə tələb etmir. Bu slaytda siz gördüyünüz kimi insan və heyvan südünün fərqləri qeyd olunur. Misal üçün, insan südündə heyvan südü ilə müqayisədə sütlü şəkər, laktoza daha çoxdur. Yağın miqdarı demək olar ki, eynidir. Zülalın miqdarı daha azdır insan südündə və miqdarca fərqlənərək zülalın keyfiyyəti də fərqlidir insan və heyvan südündə. İnsan südün 35% yalnız kazeindir və digər hissəsi anti-infeksion zülal molekulalarıdır və ona görə də bu süd asan mənimsənilir. İnək südündə isə onu nümunə kimi götürək, kazein 80% təşkil edir və anti-infeksion zülallar cəmi 20% təşkil edir. Ona görə də bu məhsul çətin mənimsənilir. Və sizcə miqdarca zülalın ana südündə az olması nə cür xarakter daşıyır? Əgər körpə çoxlu miqdarda zülal tərkibli məhsulu alırsa, bu onun yetkin olmayan böyrəklər üçün heç də yaxşı amil deyil. Onları çətinliklə məcbur eləyir ki, böyrəklər fəaliyyət göstərsin və o məqsədlə körpələrə az miqdarlı zülal məhsulu vermək lazımdır və elə bir nəzəriyyə var hal-hazırda. Uşaq çoxlu miqdarlı zülal tərkibli məhsul alsa körpəlikdə, onun çəki artımı baş verəcək, piylənmə baş verəcək və gələcəkdə belə uşaqlarda metabolik sindrom deyilən bir proseslər baş verə bilər. Bu cədvəldə insan və heyvan südünü qeyd etmək istəyirəm, çünki belə bir fikirlər var həkimlər arasında ki, insan südünə ən yaxın olan süd keçi südüdür. Bu cədvəl Mazurin propedevtikasının cədvəlidir, yəni bu faktlar hələ sovet dövründən pediatrlara məlum olan faktlardır. Gördüyünüz kimi 1 litr keçi südündə 41 gram zülal var, amma insanın 1 litr südündə cəmi 15 gram zülal var və əgər biz heyvan südü haqqında danışırıq, nisbətən insan südünə zülal miqdarına görə yaxın olan süd uzun qulaq südüdür. Anada infeksiya baş verəndə bəzi həkimlər düşünür ki, o körpəsinə süd verməməlidir. Lakin bu doğru deyil və bu slaytda onu görə bilərsiniz. Mən indi çalışacağam bunu açıqlayam. Əgər anada infeksiya baş verirsə, hə virus, ya bakterial mənşəli, hər hansı bir infeksiyadan bizi qorumaq üçün ilk növbədə bizim bədənimizdə leykocitlər ifraz olunur və bu leykocitlər anti-G simlər əmələ gətirir. Və həmən leykocitlər ananın südünə də keçir və orada da anti-G simlər yaranır və uşaq hazır immun maddələri almış olur. Ona görə, misal üçün, ana virus infeksiyası keçirirsə və onda qızdırma varsa, o zaman uşağı süddən ayırmaq lazım deyil, çünki uşaq birbaşa ananın immun maddələrini almış olur. Sadəcə respirator gigiyenanı gözləməklə, yəni maska taxmaqla, uşağı toxunmaqdan öncə əlləri yumaqla ana əmizdirməni davam edə bilir. Digər tərəfdən qeyd etmək istəyirəm ki, ananın süd vəzilərində doğuşdan ilk 2-3 gün müddətində bir qədər fərqli süd əmələ gəlir. Bu südə erkən süd deyilir, rusca ona malozivo deyilir və bu südün
növbəti günlərdə ifraz olunan süddən müəyyən dərəcədə fərqi var. Bu fərq nədən ibarətdir? Bu süddə zülal çoxdur, yağ daha azdır və laktoza daha azdır yetkin südə nisbətən. Zülalın çoxluğu bu südün tərkibində çoxlu anti-infeksiyon zülalların olması ilə vacibdir və ona görə neonatolog mütləq təmin etməlidir ki, körpə doğum evindən dərhal bu südü almış olsun. Sonrakı günlərdə ifraz olunan südün ön porsiyasının və arxa porsiyasının tərkibi də fərqlidir. Ön süd uşağı su ilə təmin edir. Arxa süd, gördüyünüz kimi, orada yağ daha çoxdur və bu kalori ilə zəngin hissədir və uşağın energetik tələbatını ödəmiş olur. Ona görə analara başa salmaq lazımdır ki, bir döş tam boşalmayana qədər ikinci döşə uşağı qoymaq düzgün deyil. Əgər ana hər döşdən ön porsiyanı verir, o zaman uşaq arxa porsiyanı, enerji ilə zəngin olan porsiyanı almır. Erkən südün digər vacib xüsusiyyətləri qeyd etdiyim kimi anticisimlərlə zəngin olmasına görə körpəni infeksiyalardan və allergiyadan qoruyur. Leykocitlərlə zəngindir, bu da infeksiyadan qorunmanı təmin edir. Bağırsağı işlədir və nəticədə körpə mikoniumdan azad olunur, sarılığın əmələ gəlməsinin qarşısı alınır. Erkən süd böyümə faktorlarla zəngindir. Bu da bağırsağın yetkinliyinə köməklik göstərir, allergiyanın, qidaya dözümsüzlüyün qarşısını alır və erkən süd vitamin A ilə zəngindir. Bu da infeksiyanın ağırlığını azaldan faktor. Bu slaytda hələ 1990-cı ildə aparılan araşdırmanı göstərmək istəyirəm. Araşdırma Pediatrics jurnalında çap olunub. Pediatrics jurnalı indiyə qədər Amerika Pediatrik Akademiyasının çap orqanıdır. Filippində aparılıb 2 aya qədər uşaqlara nəzarət olunub və onlarda diareya riskini öyrəniblər. Və məlum olub ki, əgər uşaq ana südü ilə qidalanır, onun diareya riski 1% təşkil edir. Əgər körpə ana südü ilə bərabər müxtəlif qidalar almış olur, köp çayları, sular dediyimiz kimi onlar heç lazım deyil 6 aya qədər uşağa, o zaman diareya riski 3%-ə qədər artır. Körpə qarışıq qidalanmadadırsa, həm ana südünü, həm süni qidanı alırsa, o zaman diareya riski 13%-ə qədər artır və süni qidalanan uşaqda diareya riski 17% təşkil edir. Ana südünün miqdarı körpənin rasionunda azaldıqca diareya riski proporsional olaraq artır. Bu nəyə görə baş verir? Nə qədər az miqdarda körpə ana südünü almış olur, bir o qədər az miqdarda infeksiyon müqaviməti təmin edən anticisimləri və digər immun faktorları almış olur. Qeyd etdiyimiz kimi, təbii qidalanmanın əsasını təşkil edən ana südü uşağın toxumalarına ən yaxın qidadır, asan mənimsənilir, amma bununla, buna əlavə olaraq ana südünün bir neçə fərdi xüsusiyyətləri var və mən istərdim biz indi onları xatırlayaq. İlk növbədə ana südü antigen xüsusiyyətindən kənardır. Yəni, genetik baxımdan yad qida deyil. Süni qida verdikcə biz uşağa ilk günlərdən onun genetik strukturasına yad bir qida vermiş oluruq. Ana südünün tərkibində taurin adlanan əvəz olunmayan amin turşusu var. Bu amin turşusu faktiki olaraq insanın bədənində sintez edilmir. Uşaq onu ancaq ana südü vasitəsilə almış olur və süni qidalar bu turşu ilə süni yolla zənginləşdirilir. Taurinin fəaliyyəti nədən ibarətdir? Gözün torlu qişasında, böyrək üstü vəzin toxumalarında yerləşərək, membrananı stabilizə edən agentləri aktivləşdirir və özündə antioksidant qabiliyyəti cəmləşdirir.
Bunu bəlkə sadələşdirsək, elə izah etmək olar. Yəqin oksidativ stres termini sizə tanışdır. Biz daimi onu yaşayırıq. Şüalanma təsirindən müəyyən kimyasallarla təmasda olanda və müəyyən qidaları qəbul edəndə və oksidativ stresin nəticəsində bizim bədənimizdə azad radikallar əmələ gəlir. Azad radikallar membranalarımızı zədələyir. Membranamız niyə stabil və sağlam olmalıdır? Çünki membrana hüceyrəni qoruyan bir vacib hissədir və membrana stabil olsa, hüceyrə sağlam olacaq, hüceyrə sağlam olsa, toxumanın sağlamlığı baş verəcək və ümumiyyətlə insan sağlam həyat sürəcək. Ona görə oksidativ stresi neytrallaşdıran maddələr bizə vacibdir və membrananı stabilizə edən maddələr bizim üçün vacib. Ana südünün digər fərdi xüsusiyyəti antistafilokok faktoru var ana südündə. Doymamış yağ turşuları var xüsusilə omega 3 və omega 6. Karbohidratların 90%-ni beta-laktoza təşkil edir, inək südündə isə alfa-laktoza daha çoxdur. Bu iki laktozanın fərqi nədən ibarətdir? Beta-laktoza bağırsaqdan daha geç sorulur və yoğun bağırsağa çatır və orada prebiotik kimi fəaliyyət göstərərək bifida bakteriyaların stimulyasiyasını artırır. Bifida bakteriyalar isə öz növbəsində B qrup vitaminlərin sintezində iştirak edirlər. Ana südü müxtəlif fermentlərlə zəngindir. İnək südü ilə müqayisədə götürsək, lipaza 15 dəfə çoxdur, amilaza 100 dəfə çoxdur və biz gözəl bilirik ki, körpədə fermentativ aktivlik zəifdir və ana südü fermentlərlə zəngin olduğu üçün bu zəif fermentativ aktivliyi kompensasiya etmiş olur. Zülal spektrına baxdıqca biz buna artıq toxunduq. Yenə də qeyd etmək istəyirəm ki, ana südü kiçik dispersli zülallarla, albuminlərlə zəngindir və ona görə də asan mənimsənilən bir qidadır. İnək südü isə iri dispersli zülallar, kazeinogenlə zəngindir, ona görə də çətin mənimsənir. Bundan irəli gələn nəzəriyyə, artıq 20 il müddətində dəyişilən bir nəzəriyyə, ana südü ilə qidalanan körpədə heç bir rejimi, heç bir fasiləni, gecə fasilələri gözləmək lazım deyil. Uşaq narahat olan kimi ana ona öz südünü təklif etməlidir. Süni qida qəbul edən isə uşaqda bu cür deyil. Ən azı 3 saat fasilə olmalıdır ki, bu çətin mənimsənilən qida həzm olunsun. Növbəti fərdi xüsusiyyətlər. Ana südünün tərkibində kalsium və fosfor 2-nin 1-ə nisbətindədir. İnək südündə isə 1-in 1-ə nisbətində. Qeyd olunur ki, 2-nin 1-ə nisbətində olan kalsium və fosfor daha asan mənimsənilir. Buna D vitamini köməklik göstərir. Lakin, qeyd etdiyim kimi, ana südünün 1 litrında müxtəlif analarda təbii ki, mikronutrientlərin sayı, dəqiq sayı fərqlidir. 30-150 beynəlxalq vahid arasında D vitamini var. Uşağın isə profilaktik tələbatı hər gün 400-500 beynəlxalq vahiddir və ona görə yeganə əlavə olunan o maddə D vitamini olmalı. Ana südü sinklə zəngindir, mislə zəngindir, digər bioelementlər uşaq orqanizminə tələb olunan miqdarda var ana südündə. Mən bir qədər dəmirin miqdarında dayanmaq istəyirəm. 1 litr ana südündə 0,5 mg dəmir var. Baxdıqca bu elə bil ki, azdır, amma uşağın 6 aya qədər tələbatı elə bu qədərdir və ana südünün tərkibində olan laktoferin dəmirin sorulmasına köməklik edir və ona görə qəbul olunan dəmirin 50%-i sorulur. Müqayisə üçün biz dəmir preparatı qəbul edəndə onun yalnız 30%-i sorulur. Və ona görə də yeni doğulmuşlarda fizioloji anemiya 6 aydan sonra baş verir və bu səbəbdən 6 aydan sonra körpələrə dəmirlə zəngin qidaları vermək lazım. Vaxtından əvvəl doğulmuş uşaqlarda vəziyyət biraz fərqlidir, onlarda anemiya 3 aydan sonra baş verə bilər.
Və ana südü yüksək bariyer rolu oynayır. Nəyin hesabına? İmmunoglobulinlərlə zəngindir. Optimal bağırsaq florasını təmin edən oligoaminosaxaridlə zəngindir. Oligoaminosaxaridləri çox maraqlı maddələrdir ana südünün tərkibində olanlar və bu haqda məlumatlar geniş mövcud deyil. Ona görə mən onların üzərində mühazirənin sonunda bir qədər ətraflı dayanacağam. Çünki düşünürəm ki, əksər həkimlər üçün bu müəyyən dərəcədə yeni məlumatlar olacaq. Antibakterial təsirə malik olan komplementin 9 fraksiyası var ana südündə. Ana südün leukocitləri interferon sintez edir. Interferon bizə virus əleyhinə müqaviməti təmin etmək üçün lazımdır. Makrofaqlar və limfocitlərlə zəngindir ana südü. Bu qan hüceyrələri yenə də bizi infeksiyadan qoruyan hüceyrələrdir. Ana südünün tərkibində olan lizocim inək südə nisbətən 300 dəfə artıqdır və lizocim bildiyimiz kimi qeyri-spesifik immuniteti təmin edən maddədir. Streptokok və bir qrup bağırsaq bakteriyalara qarşı antibakterial təsir göstərən laktopiroksidaza ilə zəngindir ana südü. Bu slaytda siz ana südünün tərkibini piroq şəklində görürsüz və piroqun ən böyük hissəsi laktoza təşkil edir, sütlü şəkər. Növbəti sayca böyük olan hissə yağlardır. Növbəti hissə oligosaxaridlərdir və ən az olan miqdarda proteindir ana südündə. Oligosaxaridlərin tarixi aspektlərinə toxunmaq istəyirəm. İlk öncə 58-ci ildə Almaniyanın Heidelberg Universitetində çalışan Richard Kahn tərəfindən onlar aşkarlanmışdır. Eyni zamanda Heidelberg'da və sonra ABŞ-ın Filadelfiya ştatında çalışan Paul Georgin də onları aşkarlayıb, bəlkə daha öncə 53-cü ildə və ona oligosaxaridlərə bifidus faktor adını verib. Bu slaytda yenə də diaqram şəklində insan və inək südünü qeyd etmək istəyirəm. Yağ baxımından demək olar ki, eynidirlər miqdarca. Sütlü şəkər baxımından, yəni laktoza baxımından, inək südündə laktoza daha çoxdur. Zülal baxımından, inək südündə zülal 27% təşkil edir, insan südündə isə 6% təşkil edir. Və təbii inək südünün və digər heyvanların südünü uşaqlara verəndə, zülalla çox zəngin qida verilir uşaqlara və həmçinin süni qidalarda da zülalın miqdarı insan südündən kifayət qədər artıqdır və bu uşağın gələcəyinin sağlamlığına heç də yaxşı təsir etmir. Və ana südündə digər 8% təşkil edən oligosaxaridlər adlanan maddələr inək südündə demək olar ki, yox şəklindədir. Mən növbəti slaytlarda insan südü oligosaxaridləri ICO abbreviaturasını verib adlandıracağam. Və qeyd etmək istəyirəm ki, ICO-lar uşağın bağırsağından sorulmur və nəcisə keçərək ifraz olunur. Amma bağırsaqda qalarkən onlar nə iş görür? Və niyə son illərin ədəbiyyatı bu maddə haqqında danışır? Məlumdur ki, ICO-lar mikrofloranın yaranmasında, artımında və fəaliyyətində rolları var. İmmunitet, allergiya ilə əlaqələri var. Körpəni infeksiyadan qorunmada və hətta beynə təsirində əlaqələri var. İndi bir neçə son illərin araşdırmaları ilə bu effektləri göstərmək istəyirəm. Birinci təqdim etdiyim araşdırma klinik tədqiqatdır. 2015-ci ildə çap olunub, 44 qadının ana südündə 2 fukazil oligosaxarid öyrənilib və hansı analarda bu oligosaxarid
çox miqdarda olub, qırmızı sütunlar. Onların körpələrinin nəcisində bifida bakteriyalar və bakteroidlər çox idi. Hansı anaların südündə qeyd etdiyim oligosaxarid az miqdarda olub, qırmızı sütun çox miqdarda olan analardır, göz sütun az miqdarda. Bu anaların körpələrində şərti patogen bakteriya daha çox tapılıb nəcisdə. Clostridium, Enterobacteriaceae, Escherichia, Shigella və streptokoklar. Və bununla oligosaxaridlərin mikrofloraya təsirini sübut etmək lazımdır və sübut etmək olar və ona görə də oligosaxaridləri ana südündə olan oligosaxaridləri bifidus faktorlandırırlar. Oligosaxaridlərin infeksiyalara təsirini preklinik modellərdə izləmək olar. Bu haqda araşdırmalar in vitro araşdırmalardır. 91-ci ildən başlayaraq 2016-cı ilə qədər davam ediblər və məlum olub ki, Campylobacter-ın, Candida albicans-ın, Escherichia coli-nin, Salmonella-nın, Norovirus-un, Pseudomonas-ın, influenza-nın və Streptococcus pneumoniyaya bloklaşdırma təsiri baş vermişdir ICO-lar tərəfindən. Və heyvan modellərində insan südün oligosaxaridləri heyvanların respirator və gastrointestinal patogenlərindən qorunma mexanizmləri əşkarlanmışdır. Növbəti təqdim etdiyim araşdırma klinik tədqiqatdır. 2016-cı ilin araşdırmasıdır. Ana südündə 2 fukazil laktoza insan oligosaxaridlərin olması, genetik allergiya riski olan, yəni ailədə valideynlərdən kimdəsə allergik xəstəliyi olan və keysəriyyə üsulla doğulan körpələrdə 2 yaşda allergiyanın əmələ gəlməsi ilə mövcud əlaqə var idi. Yəni, ana südündə bu oligosaxaridlər uşağı allergiyadan, genetik meyli olan uşağı allergiyadan qoruyur. Növbəti preklinik in vitro modellər 2005-ci ildən 2016-cı ilə etibarən aparılan bir sıra araşdırmalarda hansı nəticələr əşkarlanıb? ICO-lar epitelial hüceyrələrin, endotelial və qanın immun hüceyrələrinin yetişməyinə və funksiyasına təsir edir. 2 fukazil laktozadan söhbət gedir. İmmun cavabına təsir edə bilər, diareyanı azaldır və yenə də heyvan modellərində qida allergiyasını və nekrotizə edən kolit zamanı iltihaba təsir göstərməsi baş vermiş. Bağırsağın sinir sistemi və beyinlə olan əlaqə yenə də son illərin preklinik tədqiqatlarında araşdırılıb. Məlum olub ki, 2 fukazil laktoza olan insan südün oligosaxaridi bağırsağın peristaltikasına təsir edir və heyvan modellərində stressin nəticəsində yaranan narahatlıq tipli davranışa və beynin biokimiyasına təsiri əşkarlanmışdır. Növbəti araşdırma 2016-cı ildə aparılıb və bu müxtəlif araşdırmalardır. Müxtəlif alimlər tərəfindən müxtəlif beynəlxalq jurnallarda çap olunub. Klinik araşdırmadır, prospektiv randomizə edilmiş kontrol intervensiyon klinik tədqiqatdır. 6 aya kimi uşaqlara 2 oligosaxarid tərkibli süni qida verilmişdir. Fukazil laktoza və laktoneotetraoza tərkibli. Sonra 12 aya qədər onlara oligosaxarid tərkibli süni qida yox, adi süni qida verilmişdir və tədqiqatların ilk məqsədi oydur ki, biz oligosaxaridləri süni qidaya əlavə edəndə uşaqların böyüməsi necə olur? İkinci mərhələdə onların həzm tolerantlığını, xəstələnmələrini, dərmanların qəbulunu, nəcisin mikroflorasını və metabolizmasını izləyiblər.
Sadece kontrol grupada 87 uşaq, yəni kontrol grupa adi süni qida alırdı. Test qrupası 88 uşaq oligosaxarid tərkibli süni qida alırdı. Və 6 aydan sonra hər iki qrupa eyni oligosaxarid tərkibli olmayan qida alırdı. Və hər iki qrupada uşaqlar yaşa, cinsə, gestasiya yaşına, doğulma üsuluna, Apgar şkalasına görə balına, anadan olandan çəkiyə, boya və baş dairəsinə görə fərqlənmirdi. Nəticələri tədqiqatçılar 12 aydan sonra izləyiblər və vaxt getdikcə qrupalarda insan sayı azalır. Kontrol qrupada 64 uşaq qalmışdı, test qrupasında 57 uşaq bu təbii haldır. Kimsə müəyyən səbəbdən artıq tədqiqatda iştirak etmir, kimsə başqa yerə köçür və s. Və hansı nəticələrlə rast gəldilər? Araşdırmalar hansı nəticələrə rast gəldilər müəlliflər? Hər iki qrupada uşaqlarda boya görə, çəkiyə görə və baş dairəsinə görə, yəni fizikal parametrlərinə görə heç bir fərq yox idi. Oligosaxaridlər tərkibli süni qidanı qəbul edən uşaqlarda Bu qida yaxşı qəbul olunurdu və təhlükəsiz idi. Və bu qidanı qəbul edən uşaqlarda, adi qidanı qəbul edən uşaqlarla müqayisədə aşağı respirator traktın xəstəlikləri daha az olurdu. Onlar antibiotikləri daha az qəbul edirdi. Onların bağırsaq mikroflorasının tərkibi və metabolik profili ana südünü qəbul edən uşaqlardakı kimi olurdu. Mikroflora baxımından iki insan südün oligosaxaridinə yaxın olan oligosaxarid tərkibli süni qida alan uşaqlarda bifidobakteriyaların kolonizasiyası stimullaşdırılırdı. Qeyd etdiyimiz kimi insan südün oligosaxaridləri bifidus faktordular və patogen bakteriyalar Escherichia və Peptostreptococca C səviyyəsi aşağı olurdu. Bu oligosaxaridlər tərkibli süni qidanı almayan uşaqlarla müqayisədə. Qeyd etmək istəyirəm ki, Avropada bu iki oligosaxarid və onların kombinasiyasının uşaq qarışıqlarında istifadəsi Avropa Komitəsi tərəfindən 2015-ci ildə təsdiqlənib və həmçinin ABŞ-da bu iki oligosaxaridi vaxtında doğulan uşaqların süd qarışıqlarına və digər qida məhsullarında istifadəsinə icazə verilib. Amerikanın FDI şirkəti var, Food Drug Administration. Bu ölkədə heç bir qida və heç bir dərman bu təşkilatın dəstəyini almasa, nə satıla bilər, nə də istifadə oluna bilər və qida məhsullarına GRAS sertifikatı verilir, yəni təhlükəsiz kimi tanılan onun açıqlaması ingiliscə və bu sertifikatı almış qidalar yalnız tövsiyə edilə bilər. Ana südü ilə qidalanmanın psixoloji faydası da var. Ana-uşaq arasında bu zaman emosional əlaqə yaranır. Yaxın sevgi əlaqəsi baş verir. Ana körpəyə süt verərək emosional baxımdan məmnun olur. Uşaq daha az ağlayır və uşaq emosional baxımdan özünü daha təhlükəsiz hiss edir. Və digər çox maraqlı faktı açıqlamaq istəyirəm. Uşaqların intellektual testlər zamanı ana südünü almış uşaqlarda nəticələr daha yüksək olur. Harvard Universitetinin tibb fakültəsi 2014-cü ildə elə bir açıqlama aparıb, bir qrup uşaqlara ana südü verilib, digər qrup uşaqlar süni qidalanıb və bu uşaqlar 7 yaşa çatdıqca onların IQ potensialı, yəni intellekt koeffisienti müəyyən test vasitəsilərlə yoxlanılıb və məlum olub ki, ana südü ilə qidalanan uşaqların IQ potensialı daha yüksək olmuşdur. Və sonda yenə də süni qidalanmanın mənfi cəhətlərini qeyd etmək istəyirəm. İlk növbədə ana-uşaq əlaqəsinə müdaxilə
baş verir. Diareya halları daha tez-tez baş verir. Diareya baş versə daha uzun müddətli olur. Bu uşaqlarda respirator infeksiyalar daha tez əmələ gəlir. A vitamin defisiti ola bilər. Allergik proseslər və südə dözümsüzlük bu uşaqlarda daha tez-tez baş verir. Bəzi xroniki xəstəliklərin riskin artması, piylənmə daha çoxdur. Bu zülalla bağlıdır. Onun miqdarı süni qidalarda daha çoxdur. Bu uşaqların çəki artımı daha çox olur. Onlarda gələcəkdə piylənmə baş verə bilər və piylənmə metabolik sindromun və ondan sonra əmələ gələn şəkərli diabet və kardioloji problemlərin, infarkt, insult, damar problemlərin nəticəsi olur və bu, yəni əhali arasında əsas ölüm səbəbləridir. Deməli, uşağı düzgün qidalandıraraq körpəlikdən biz onun metabolik proqrammasını qura bilərik. Onun gələcəyinin sağlamlığını qurmuş ola bilərik. Bu uşaqlarda zəkə testləri daha aşağı olur və anaya da süni qidalandırsa uşağı hansı mənfi təsirlər meydana çıxa bilər. Anada o tezliklə hamilə qala bilər. Anada süt verməyən analarda yumurtalıq xərçəngi və süt vəzin xərçənginin riskin artması haqqında məlumatlar mövcud. Belə bir suallar adətən meydana çıxır. Nə vaxta qədər ana südünün verilməsini tövsiyə etməliyik? Ümumdünya Səhiyyə Təşkilatı, UNICEF və Amerika Pediatrik Akademiyası pediatriyada, yəni 3 nüfuzlu olan təşkilatdır. Ana südünü 2 yaşa qədər vermək tövsiyə edir. Lakin 6 aydan sonra mütləq əlavə qidalar verilməlidir. Və həyatın ikinci yaşında biz ana südünün verilməsini davam etsək, nə fayda ola bilər uşağa? Bunu bu diaqrammadan, bu slayddan görə bilərsiniz. Həyatın ikinci yaşında ana südü uşağın enerji tələbatının 40%-ni ödəyir, protein tələbatının 50%-ni ödəyir və A vitaminin tələbatının 60%-ni ödəyir. Dəmir tələbatını ödəyə bilmir, çünki 6 aydan sonra uşağın dəmir tələbatı çox artır və bu tələbatları günə 550 ml ana südü qəbul etməklə uşaq almış olur bu maddələri. Və bununla da mən bitirmək istərdim. Diqqətinizə görə təşəkkür edirəm.